Sen gözümden ayrı düşsen, ruh bedenden ayrılar. Gel reva görme, yetim kalsın dileyler, sevgilim. Varlığımsan, ömrümün mənasısan, dilbər kadın. Sen gedersen yaş döker, sensiz bebeğler sevgilim. Getme, kal yanımda ruhum senden alsın ilhamın. Sen gedersen gəm məni nalanı təklər, sevgilim. Varlığın nurdan lətifdir, suretin aydan gözəl. Sanki Xaliq hüsnünə düzmüş bəzəklər, sevgilim. Sən mənimsən, mən sənin, məndən çıxıb sənləşmişəm. Yüz dəfə bicanələr qursun kələklər, sevgilim. Biz ölüb geçsək də bir gün sevgimiz mütləq yaşar. Bizləri yad eləyər aşıq ürəklər, sevgilim. Sözləri ilə hüsnünə heykəl qoyur şair Vüqar. Saçların aç tök sığal çəksin küləklər, sevgilim.